İndi isə gəldik zurnanın neysə. Məlumdur ki, ermənilərin qərblə yaxın diyaloğu region ölkələrini narahat edir. Səbəb isə Ermənistanın son vaxtlar Fransa və Birləşmiş Ştatlarla yaxınlaşması, Amerika ilə erməni əsgərlərin birgə təlimləri, Ermənistanın Fransa ilə hərbi əməkdaşlıq müqaviləsi bağlanması, xüsusilə də Fransanın Ermənistana silah satmasıdır. Ekspertlər hesab edir ki, Fransanın Ermənistana silah satması və Cənubi Qafqaza daxil olmaq cəhdi əslində birbaşa Rusiyaya qarşı adlan addımdır. Bütün bunlar isə Ermənistan Ermənistanın gələcək aqibətinin heç də yaxşı olmayacağından xəbər verir. Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı çərçivəsində Rusiya ilə hərbi müttəfiq olmağına baxmayaraq NATO üzvündən silah almağa başlayıb. Fransanın Ermənistana satmaq istədiyi hərbi texnika və sursatlar müdafiə məqsədli silahlar kimi qələmə verilsə də əslində bu hərbi texnikalar birbaşa hücum silahlarıdır. Əslində Fransa həm də Ermənistanı silahlandırmaqla revanşa hazırlayıb. Fransa Cənubi Qafqazda Ermənistan vasitəsilə manevrlər etməklə qismən də olsa həm daxili auditoriyaya hesablanmış, həm də Avropa İttifaqının bütövlükdə topluma hesablanmış addımlar atmaq niyyətindədir. Fransa Rusiyanın mövqelərinin qismən də olsa zəiflədiyi bütün ərazilərə müdaxilə etmək niyyətindədir. Regiona xarici qüvvələrin eləcə də silahların gətirilməsi Cənubi Qafqaza hərbi müdaxilə kimi də dəyərləndirilir. İstə silah məsələsi gündəmə gələndə artıq bu gələcəkdə hərbi iştirak məsələsini gündəmə gətirə bilər ki, təbii ki, bu da region dövlətlərinin o cümlədən də maraqlarına ziddir və düşünürəm ki, 3+2 formatında keçirilən, görüşdə verilən mesajlar Ermənistana baş verənlərdən nəticə çıxartmaq üçün yetərlidir. Bölgədə hər hansı bir qarşı durma və hər hansı bir müharibəyə cəhd Ermənistanın bir dövlət olaraq mövcudluğundan son qoyulması ilə nəticələnə bilər. Fransa regiona daxil olmaq üçün təkcə hərbi əməkdaşlıq yox, bütün üsullar əl atır. Erməni lobbisinin tapşırığı ilə Ermənistana səfər edən Fransanın mədəniyyət nazirinin sözləri də elə bunu təsdiq edir. Fransalı nazir Qarabağ bölgəsində tarixi və mədəni abidələrin təhlükə altında düşməsi ilə bağlı iddialar qaldırıb və onları qorumaq üçün müxtəlif mexanizmlərin yaradılmasına çağırış edib. Bununla da Fransa beynəlxalq missiya adı altında Qafqaza yerləşmək üçün özünə daha bir yol açmağa çalışır. Fransa başqa coğrafiyalarda etnik azlıqların güya hüquqlarını qoruyur, onların təhlükəsizliyinə görə narahatlıq keçirir, amma özü öz ərazilərində etnik zəmində aşkar diskriminasiya hallarına yol verməkdədir və vəziyyətin düzəldilməsi istiqamətində nə Fransanın özü, nə də adiyyatı beynəlxalq təşkilatlar heç bir addım atmaq istəmirlər və atmaq fikrində də deyirlər. Fransa keçmiş müstəmləkələrindən biabırçılıqla qovulduqdan sonra Ermənistanı Cənubi Qafqazda özünün forpostuna çevirməyə çalışır. Görünən rəsmi Paris Ermənistanda hərbi iştirakını qətləşdirməkdə israrlıdır. Cənubi Qafqazda sülh prosesinə əngəl olmaqda davam edən Fransanın Ermənistanı müasir silahlarla təchiz etməsi də elə bundan xəbər verir. Görünən odur ki, Ermənistan sərhədlərini qoruyan Rus əsgərlərinin Amerika və Fransa əsgərləri ilə üz-üzə gəlməsi, eyni zamanda bu əsgərlərin İrana qarşı hərəkət edə biləcəyi ehtimalı da rəsmi İrəvanın Suriyanın aqibəti ilə üzləşəcəyindən xəbər verir.